zəng lazım deyil. Ekranda görəcəksiniz siz şəkilləri. Müxtəlif piktogramlardan istifadə olunmuş şəkillərdir. Və orada mahnının adları şifrələnib. Hər şey çox sadədir. Bir de çətin səslənsə də. Baxın. Hansı mahnıdan söhbət gedir? Ha, bildim. Sarı güllər, sarı güllər. Yox, orada. Yo. Ürək neynir orada sarı güllərdə? Ha, yaxşı. Bəs yaxşı, o quzu neynir orada qurbanın quzu? Minan. Mən vəb şey desəm canlı görmürüm. Mikrofonlar, amma yox, ehtiyac yoxdur. Mən gözünü görmür oranı. Ay gül, ürək. Bax, o Nərgiz gülüdür. Aha. Ay Nərgiz, can Nərgiz. Can da o, mən deyirəm. Ay Nərgiz, can Nərgiz. Mən sənə qurban Nərgiz. Amma bu variantı Tural tamamilə sizə dedi. Bunu saymırıq. Bunu saymırıq. Keçək. Məntiq aydın oldu. Buludlar, pambıq kim? Tamam. Daş, bulud. Şuşanın dağları başı buludlu. Başı dumanlı. Yox, yox. Dağlar da duman gözəl. Bu nə? Aha, aha, düzdür, düzdür, Metə. Sayaq bunu Metənin. Oxuyun da bir hissin. Dağlar da duman gözəldir. Kaşlarınla Erik de derdi bilmiyorum. Birinci bağda onu diyebilirik. Bağda salam Erik var idi, var. Salam Melik var idi. Vardaki futboldan götürülmüş var. Bəli, doğru cevaptı. İkinci Mete. Bu nedir? Mina. Ben görmürüm oranı. Deyim de dağ var. Baş işarə, biraz arada ekranı, aha. Aha. Yenə görmürsən Mina? Dağ başında quzu var, dağ başında quzu var. Mən sözümü geri götürürüm də, sən məni hər halda sözümə peşman edirsən ki, mən dedim məni quzu var. Bəli, və Mehtə bununla demək istəyir ki... Gözü var. Yox, düz tapdı, bəli, Mehtə düz tapdı. Gül attın. Bax, o birinci göstərən məndir. Mən. Mən attım. Məni attın, ay qız, ay qız. Aa, təşə. Məncə Məryəmlə Mina gedə bilər. Şağırıram, gəl. Buy. Qaşqabağın yerlə gedir. Bu mahnını belə bir sifariş eləyəndə demişlər, Aşqabad mahnısını. Aşqabağın yerlə gedir. Mən axırıncı o cür sifarişlərdən ən xoşuma gələn... Arada imumiyyətlərdən çıxın, çünki Mina görür. Danışarsın. Aha. Sizcə hansı mahnından? Bugün ayın üçüdür, de Gülüman ayına inan inay. Bəli, bəli. Kalender, peridir. Mina, yaxşısan? Yaxşıyam. Dinlənilən mahnılar hiss olunur artıq fərqi. Bembi deyil o. Ceyran. Ceyran, ay Ceyran. Ay Ceyran. Ceyran. Ceyranım, ay Ceyranım. Küsmə məndən ay Ceyranım. Aa, tatlı bir. Bəli. Çətinləşir, ha? Buy. Oy. Mən indi bunun adını eşidə başa düşürəm ki, mən o mahnını heç vaxt yadıma düşməzdi. Sən, dokuz, nə? Birinci, nəsib, qismət. Aa, sonra... Sonra gül, buta, kızıl buta. Gül, kızıl gül buta. Nasip olsun kızıl gülün butası. Dana dana. Çok kızıl gül butası. Halal olsun. Halal olsun. Halal olsun. Gerçekten. Böyle. Qala, divar. Aha. Ne o nedir? Birinci nedir? Birinci bahçadır. Bahçalarda. O kərpiç divar nə üçündür bəs? Divar var. Bahçalar da gülüm var. Divar var. Alma, armut, marmut. Lay, lay, lay. Odur da. Bahçalar da gülüm var. Yox, meyvələrdən üç meyvə var. Hə, meyvələrdən üç meyvə var. Düz tapmışdı. Bahçalarda barım var. Alma, heyvan, arım var. Bahçalarda nəyim var? Bar. Bahçalarda barım. Onun Fəridə hansı məntiqdə bar ora təqdim etmişdi? Bilmədik. Gəlin. Superman. Ağ təyyarə, mən uçmuşam. Düşə bilmirəm. İnə bilmirəm, inə bilmirəm. Tapdım o. Və qalibimiz? Mətə. Mətə təbii ki. Şazam. Tüm bu verilişlərdə mən həmişə qalib gəlin.